Dostlar, salam, hər vaxtınız xeyir olsun. Göyçaydayıq və Göyçaydə bizim yaradıcı görüşlərimiz davam edir. Mənim layihəm var, ətalətdən uzaq, işıqlı insanlar sorağında. Bax, bu günlərimdə işıqlı insan var burada. Göyçayın yaşayan əfsanəsi mən deyərdim, Ağa Musa Həmidov. Özə gözəl gündür, bugün cümə günüdür. Bəli. Allah hamımıza yar olsun. Amin. Yardımcı olsun inşallah. Ağa, bu yaşayan əfsanə deyirik də, indi bu dəqiqə yaşayan əfsanələr çox az qalıb. Dünyada da, bizim bölgədə də. Bax, əfsanə olmaq necədir sizin üçün? Bax, sizi hamı tanıyır, sevib. Valla, əfsanə çox maraqlı sözdür ki, yəni o əfsanələşirsən, səni bütün cəmiyyət, bütün publika tanıyır. Maraqlıdır, amma da əfsanəlik mən görmürəm özümdə, nə heç nə, çox yaşlaşmışam. Yəni, xəstəliklər sındırdı, əzdi. Allah şəfa Amma versin. Şükür bu günümüzə, vaxtında çox belə həvəsli olmuşam, qaynar olmuşam, yaradcılıqla məşğul olmaq istəmişəm. İndi gəlmişəm bugünə, çıxmışam indi belə. Aha, neçə ildir bu sahədə siz olmuşsunuz bu, deyək ki? Haradasa 12 il olar ki, dayandırmıram. Amma 50 il... 50 il mükəmməl toylara getmişəm, sənətə getmişəm, konsertlərə, nə bilim, tədbirlərə getmişəm. Gedib hətta Moskvada mən təbliğ eləmişəm Azərbaycanımızı 5 il. Moskvada? Moskvada, Qagarin şəhərində. Hə, demişsiniz, Qagarin hətta ailəsinə görüşmüşsünüz. Ailəsi ilə də salam olub, qardaşı ilə də bir idarədə işləmişik. Elə də işte çox maraqlı günlər olub. Orada Azərbaycanı təmsil edirdik. İnteratriyat deyirlər, internasionalni. İnternasional nə də bizim dildə? Beynəlxalq. Beynəlxalq, bəli. Bir var stroyatriyat, inşaat desə. Bizdə beynəlxalq elçi. Bütün 15 respublikalardan, bütün qəhrəman şəhərlərdən, neçə kapitalist ölkələrindən o vaxtı da. Bəli. 77, 78, 79, 80, 81-ci. Bu, onda İnstitutda oxuduğum vaxtlar idi, universitetdə, İncəsənət Universitetində. Ondan əvvəl politexnikdə oxuyurdum. Bəs ağa, bir vaxt dediniz ki, siz kimdənsə sizə bir həvəs yarandı. Burada ustadınız var dediniz. Hə. Allah rəhmət eləsin, bir gözdən şikəst var idi, Əlil, Hümmət adında. O da Xalq Konservatoriyasını qutarmışdı, bir də Medya İnstitutu qutarmışdı. Gözləri görmürdü. Ola, Brail əlifbası ilə oxuyurdular, barmağla. Musiqiçidir də? Gözəl tarizən idi, təkrarsız, Allah rəhmət eləsin. Bəstəliyi də, bəstəkarlığı da var idi. Nəmin, dəhşət adamlar. Ondan təsirlənmişdiniz? Onu gördüm mən tar çalmağın zadını. Biz bir küsədə demək olar, ola Vidadi küsəsində idi, biz Hüsaciyev, bugünkü Əli Səmədli küsəsində. Hə. Onda təxminən neçə yaşınız vardı o? Təhsillənəndə? Məktəbdə oxuyurdu, nə 3-4-də təxminən. Hə. O vaxtda onun əlində tar görürdü. O da ata-ana bir dənə oğlu idi. Ağa, bəs o vaxt təbii ki, bir televiziya var idi. İzləyirdinizmi hansısa xanəndələr ki, bax, bunlar mən, məsəl üçün, çox bəyənirəm, onlardan da təhsillənməm var? Hökmən, hökmən. Mən çox sevirdim o vaxtı, yəni xanəndələri. Yaqub Məmmədəvi sevərdim. Amma bugün maşallah alim bütün dünyaya dühadır. Alim Qasım Əfəndi. Yoxdur tay bərabər. Bəli, bəli. Gözəldir. Dünya qəbul edir onu. Bəli. Bəs o dediyiniz Yaqub müəllim, burada görüşmüsünüz da onlarla? Yaqub müəllimi toyda görmüşəm 3-4 dəfə. Bir də Göyçayda məsciddə o vaxtlar mərsiyə gəlib deyərdi. Hə. O mərsiyələr olurdu, bəli. Mən o gözdən əlillər dedim də ki, yəni iradə qəmli. İşləmişsiniz uzun müddət. Mən sənət yoldaşım. Duet ortağımız idi. Onu sənətə mən çıxartmışdım. Nə bilim, sonra Sabir yazıq rəhmətli. Sabiri itirmək bizə ağır zərbə oldu. Azərbaycan musiqisinə çox ağır zərbə oldu. Bir adamın gözü görmür. Amma? Ümumiyyətlə görmür. Amma işlədiyi alət ən müasir sintezatordur ki, orada həmisi kompüterlə də, yəni knopka da deyir, ekranda da. Bu adam ümumiyyətlə görüntü yoxdur bunda, amma onun nə? Bu Allahın möcüzəsidir.
Yani ter Allah Allah. Siz toylara daha çok onunla gidirdiniz. Ahır vaxtlar bəli, çox çox. Yazıq, yazıq. Çox adamla getmişəm, həmən toylara cürəbəcürə insanlarla getmişəm. Amma bu qədər yəni ifalar olub, amma lent yazıları qalmayıb, hə? Mənim həvəsim olmayıb. O kör qız İradə xanım. O vesnəmə qədər özünə şeydi, çalışırdı, öz səsin yazırdı, eləyirdi. Mənim həvəsim olmayıb. Elə bilirdim, hələ bir gündən sonra yaxşı oxuyacağım. O ideya ilə gəldi, bir də gördüm ki, yaşdaşmışam, yaşada olmuşam. Hər şey əlindən çıxıb, yaman keçdi. Amma, sürətlə keçdi. Amma yenə də elə bir böyük yaş deyil. Allah, yəni, xəstəliklər olmaz idi. Şəkərin gözü çıxsın, şəkər məni gözümün çıxartdı. Allah heç kimə nəsib eləməsin. Allah şəfa versin. Sağ ol, hə. Yaxşı deyib gülən idi. Mən ömür boyu pul yadıma düşməyib ki, pulu mən neynirəm, nəyimə lazım. Ağa, yaxşı pul qazanır olmuşsunuz, ha? Mışıqla. Allah haqqı, mışıqla. Gəlib süpürürdülər, yığırdılar mışıqa. Onu bölürdünüz, yoxsa belə hamının öz payı var idi? Atırdım ortalığı, özləri bölürdülər, mənə qısa kuma verirdilər. Allah haqqı. Mən pul bölümdə iştirak eləməmişəm. Həyatım bu 50 il ərzində ya 5 dəfə, ya 10 dəfə olmaz pul bölmüşəm. Yaxındırmamışam. Onda maddiyyat arxa plandaydı da. Bəli. Əsas yaradıcılıq sənət. O qədər məndə təv vardı, istəh vardı, eşqi vardı, eşq. Gecə gündüz şeirlər yazardım, qəzəllər yazardım. Biri də qalmayıb yadımda. Amma bu kollektiv, məsəl üçün, onlarda da sizin kimi var idi bu həvəs. Məsəl üçün, o kollektivdə biri yaxşı olmayan da işində, profesional olmayan da, bəzən iş getmir. Qarşılaşırdınız belə məqamda? Mənim ilk gitaristim, Allah rəhmət eləsin, Elbrus adında bir oğlan idi, cavan oğlan. Çox möcüzəli sənətkar idi. Çox, çox. İndi, o da rəhmətə gedib. Hə, çoxdan elə nə idi, 2-3 il işlədik, sonra rəhmətə getdi. Ona nəsə elədilər, getdi. Rəmişlə görüşməmisiniz? Dəfələrlə. Bir toyda. Rəmişdən sonra ümumiyyətlə Göyçayda Pərviz adında bir gitaristimiz olub bizim. İndi də durur maşallah, yaxşıdır. Özünə baxandır. Bəli. Rəmişlə bu Göyçayda da toylar oxuydu. Bir məclisə gətirmişlər və gün başqa halda idi. Sürüyə-sürüyə gətirdilər. Gözünə açam, aaa, Seyid buradadır ki, ağabeyse. Denən lirikadır ki, denən lirikadır. Onunla tandem yaxşı alınırdı. İfalar, amma zaş yoxdur. Alınırdı, amma mənim ruhum o təndədir, böyle başqa idi. O, bir bax, gözəl sənətkar idi, gözəl, cavanlığı. Bir dəfə bizim, deməli, qəzaya düşdü, o qoluna zədə deyildi, o vaxtı, avariya düşdü. Ondan sonra onun stili dəyişdi elə belli. Ağa Musa müəllimlə söhbətlərimiz davam edir. Söhbətlərimizin ikinci hissəsindəyik. Ağa, biraz bu... Sağ eləsin, hamıza. Qəzəllərdən, şeiriyyatdan, ümumiyyətlə, kimin qəzəllərini çox sevirdiniz, özünüz də yazırdınız, hə? Nəsə, varmı yadda qalan bir şeylər, yoxsa? Asif, başıva dönürüm sən. Mən bir yaxud qeyd elədim ki, yaddaşımı tam itirmişəm. Heç nəyim qalmayıb. Mənim, Allah bilir nə qədər, mən... Qəzəlləri çox olub, özünüzü yazdığı. Qəzəlim əməm az olub, az yazmışam qəzəli, şeirim çox olub. Var idi. Hamısı da məhəbbətə aiddir. Sevgiyə aid idi. O da bizim evdə əppə körüyən o qədər dayayınla gən idi. Mən yaxşı şeirəmin hamısını evimizdən çıxanda arx deyir, qarzən arxı. Göyçayın bir qoludur. O aparıb dəkimlərə çatdırıb bilmir. Bir-bir orada hamısı axıb gedim. Amma ağan o şeiriyyatına yığılsaydı bir kitab ola bilərdim ağa? Bəlkə də çox. Bəlkə də çox. O dərəcədir. Hə, çox yazırdım. Yəni, yaxşı şeylərdir sizcə, hə? Özünüz qiymət verə bilirsiniz. Dahilə kimi yox, özüm üçün də yazırdım da. Məhəbbət şeyləri daha sonra. Ancaq, sevgi, məhəbbət. Onda belə çıxı ki, sevgi və məhəbbət ağamızı üçün çox vacib. Bizdə, üzr istəyirəm, Mirzə müəllim vardı, Vahidov, 6 nömrəli 6 salı məktəbdə. Gözəl müəllim idi. Şərkşünası qutarmışdı. Mənə dedi, ay Seyid, deyirlər sən şeir yazırsan, edirsən.
yazansansa, onda da çaya sel gelmişdi o vaxtı. Neçinci ildə, 70-ci ildə. Deyir, bu selə aid bir şey yaz, şeir. Mən də elə 12 vərəq dəftəri götürdüm, bir poema alındı. Heç nə yadında yoxdur. Hə, nə bilim, o fəhlələr belə gəldi, sizlər belə, ekskavator belə dağıtdı, qurdu, yarattı. Bir dənə gətdim səhər, verdim ona, baxdı, özün yazmışsan. Deyim, müəllim, sən axşam dedin, mən də yatmadım da, gəldin yazdım. Hə, ondan sonra o kişi mənə elə bilginən ki, soruşmadan qiymətimi verirdi. Şeirlərimi çox, amma bu nar dastanın yazanda, bəli. Hə, dedi, Seyid balası, gələrsən sənə nardan stat deyərəm. Hə, onu şeirə salmaq lazımdır. Fatimə-i Zəhra haqqında, bəli. Yəni bəli. Həzrət Əli əleyhissalam ona nar gətirmək barəsində. Yəni stat deyəcəm, onları da yazarsan ora. Sonra tapmadım, görmədim, müəllim rəhmətə getdi, hayf ondan, böyük müəllim idi, çox gözəl, dahi adam idi. Allah rəhmət eləsin. Ən çox sevdiyiniz hansı qəzəllər olub? Belə ifan deyiləm, yəni ki, bax, onu çox ifa eləmişsiniz. O şairin ya qəzəlxanın... Vahid sözü nə deməkdir? Əlavə vahid, bir vahid. Vahid. Vahid çox dəyərli insan olub Azərbaycansın qəzəlləri, Söydəcim Şirvanı, böyük Füzulimizin yadigarı, mən, özümə, Söydəcim Şirvanı böyük duadır. Olan kitablarını tapırdınız, hə? Hə, bir gün də evdə varımdır. Yaddaşımda yoxdur, amma evində varım. Tamam tələf oldu, şəkər nə tərmən beynimi yedi, elə bilginə görə xəssəl etdi, düşdü. Qurt kimi yedi, qutardı beynimi. Çox az-az, yəni bir həmkar olanda yaxşı, bir döyürsən, qayıdır, gəlir. Bəs, ağa, niyə özünüz, məsəl üçün, bu arxivi yığmaqda bir balaca mənə gəlir ki, daha ciddi ola bilərdiniz? Bir azca tənbəlliyim var. Hə, bax, tənbəllik deyək də. Tənbəlliyim var mənim. Çünki bu videolar, bu arxiv yığılmalı idi. Sabah sizin haqqınızda bir geniş bir, deyək ki, veriliş edəndə o materiallardan rahat istifadə etmək olardı. Saxlamamışam heç nə, balalarıma, özümə, gələcəyimizə, millətimizə. Amma o toylarda olan adamlardan yığa bilmək olar. Şimdilərdəsə ola bilər. Mən yığmamışam, yəni ola bilər. Video çox sonradan yarandı video. Biz əvvəl toya gedərdik. O vaxt Ağdaşdan bir qaval tapmışdım. Mən o qaraçılardan almışım. Tar idi. Bizdə kamançı olmayıb. Kamançıdan ötürü həmşə müraciətimiz Ağdaş rayonu olub. Orada var idi bir qoca kişi. Habil Əliyevin ustadı, adı dilimin ucundadır yaradan üstə. Oradan gətirildi kəmança. Tar, qaval, qarmon, sonra qoşuldu, sonradan qoşuldu nağara, qoşa nağara, qoşa nağara, hə, aşıqlardan gəldi bizə. Aşıqlardan. Hə. Qaldı ki... Aa, sevdiyiniz, bax... Bütün zamanlarda dinlədiyiniz xanəndə var, bax. Mən ən çox bəyəndiyiniz. Valla, bugün alim. Alim Qasımov. Bugün alim. O kişiyi mən çox sevirəm. Tələbə yoldaşım olub, incə səhəndən verirsən. Sən məndən bir yaş balacaqdır. Bir kursda oxuyuruz, hə? Yox. O başqa kurs idi, mən başqa, hə. Amma tanışığımız... Amma onda da hiss ediriz də, bu adamda nəsə xüsusi bir istedad var, hə? Dəhşət adamın, çox müəmmalı adamın. Bugün də var, sağ olsun. Mən Mirələm Mürələmovun toyuna dəvət eləmişdə, getmişdim orada. Hə, alim də orada idi. Gözəl ifalar oldu. Bunun gözəlliyi oradadır ki, cəmaat mikrofonu yiyir elə belə. Ağzına, bu kişi bax, belənsi... Məsafədə sağ. Hə, mən ki, oxuyuram. O bilər nə deyir ki, asla sağda. Yəni, musiqin gözəlliyi, atalar məsəl deyir, zurnanın səsi uzaqdan xoş gələr. Aa, sevdiyiniz Azərbaycan filmləri var mı? Ümumiyyətlə, filmlərimizi sevirsiniz? İndikilər hələ də yox, amma Sovet dövründə çəkilən köhnə kinolarımız. Hansı filmlər, hansı aktyorlar, yadınızda qalan? Aktyorlardan Ələsgər Ələhbərov, Leyla Bədirbəyli dövründə
Qoy deyəcəm indi bir-bir yadıma düşsə. Bu sonra Bəs film, kino. O vaxtı film çəkmək çətin idi. Yəni onu yaratmaq üçün görürsən dekorasiyadan çox istifadə edirdilər. İndi təbiiyyəyə keçiblər. Məsələn Aşıq Mahnalarında görürsən hamısı zadnikdir dekorasiyada. Söz tapıb danışa bilmək. Bax, işə belə kinolarımız gözəl olub. Çox gözəl, möhtəşəm kinolarımız. İbrətamız da. Amma Özbəkistan kinosu bizdən niyə güclü idi? Onlara rus pul bıraxırdı. Onlara iki seriyalı, üç seriyalı kino. Hə, onlara icazə verilirdi. Bizə icazə verilmirdi. Birinci seri, bir, iki seriyalı olan mən bilən bizdə ilk kinomuz Nəsimi oldu. Babək iki seriyalı. Nəsimi. İlk seriyalı. Nəsimi də, bəli, bəli. Hə, yəni bizə iki seriyalı çəkməyə qoymurdular o vaxtlar. Amma Özbəklərdə var idi. Türkistan kinoları zaten onlar var. Daha var. Ama bilmem can. Bak gelecek nesile var olun her zaman. Bak işimizi buna yekunlaştıraq. Gelecek nesile ümumiyyətlə bu sahəni davam etdirənlərə Ağa Musa'dan məsləhətlər, tövsiyələr, bir aforizmlər də ağanın öz şəxsi məsləhətləri. Mənim məsləhətim onlara odur ki, sənəti sevin. Nə sənəti olursa olsun, onu sevmək lazımdır. Sevgi qatın. Onu yaşamaq lazımdır. Onu Hı. yaşamaq lazımdır. Yalandan yox. Elə səsin var, ha-ha-ha-ha-ha yox. O oxuduğu qəlbən yaşamalısın. Elə mahnılar olub ki, mən oxumuşam, hiss eləmişəm ki, qabırqalarım içində şax-şax-şax qıllayır. O qədər içimlə oxumuşam. Hı-hı. Yəni, haralara qalxmışam. Eləm. Sonra adiləşmişəm. Yəni, o sənəsi sevmək lazımdır və onu sevdirmək lazımdır əsas, xalqa sevdirmək lazımdır. Onu duysunlar, duydurasan onu, başa salasan ki, mən bunu demək istəyirəm, məsələn. Əla məsləhətlərdir. A, nəsə zümzüm eləyə bilərik? İmkan varmı bir dənə? Bir bənd ola bilər. Yadınıza qalan, yadınıza qalan hansısa bir... Yaddaşımı eşələməliyəm. Ne üçün sən onu da bilmirsin? Hə, bu mahnından danışdım keçən dəfə, yoxsa yox? Yox, yox, o deyildi, yox. Deməli, konsert aparmışıq. İncəsənət Universitetində birinci kursu oxuyuram. Alim Qasımov da oradaydı, Rəhməti Qəndab Quliyeva. Sonra kimi deməyə, Azad Zamanovun ansambl idi orada. Bəli. Hə, İlona Tağızadə. Kimlər, kimlər, kimlər? Əjdahalar, verilişdə aparırdı Firuddin Şuşunski. Qəşən konsert gedirdi. Orada Astaran Raykomu gəlmişdi dəvətçiyə. İndi oranın adı Şabrandır, səhv eləmirəmsə. Hə. Belə sərt adam idi, stroq adam idi. Hə. Cəmaat əlsa hamıdır yanırdı belə. Mən də şeydə Polat, Fuad Poladovla Amalya'da belə oturmuşdu bir yanaşı. Ortada da başçıydı, Raykom deyirdilər, indi icra başçısı deyirdilər. Ya, unuturuyor, başımı saxlamı. Deməli, konsertdən danışırıq, hə. Fuad Poladov oradaydı, Amalya Pənahova oradaydı. Bir tədbir idi, yəqin ki, hə? Mənə də vırdılar gözünə təzə yəndə tələbiyyəm, birinci kurs idi. Kipi də oxuyandı, heç mənə yaxşı dərin tanımırdılar. Mənə də vırdılar olan gözünlər. Rəhmətlik, nəydi, Xeyran Səməmmədov, nə bilim, kimlər, kimlər, tələbə yoldaşlarımda. Hamımız getmişdik dəvətçiyə. Dəvətçidə Azərbaycan musiqi günləri, günləri hə, belə veriliş gedirdi. O vaxt rayon bayrağına gedirdilər. Bu olardı 80-ci illər, yoxsa 70-ci illər? 80-dən sonradır, 90-a yaxın vaxtlarda idi. Bəli. Yaddaş. Orada o mahnı söhbəti vardı. Deməli, hərəyə iki mahnı icazə vermişdilər, məşq eləmişdi. İncəsənət Universitetində məşq eləmişdi. Onda Ağadadaşın biraz populyar vaxtı idi.
Ağadaşda bir mahnı vardı. Bəs sözün düzünü sevirəm sözünü necə deyim sənə. Onu da ora biz elə hazırlaşanda o iki mahnı kaseti gətirdilər ki, ağadaşımı da oxuyub görün nətərdir bu. Belə 6-8 ritində bizim dildə üşbədən bir qoz dubala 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 oynaq mahnıdır. Amma elə popüler ola bilmədi o mahnı, nəsə. Bunu eşitdik, qulaq astıq elə çıxışda gedəndə. Bunda yaddaşım yaxşı indi yoxdur. Mahnının sözləri qaldı yadımda. Oxumaq da planımda yox idi. Getdik həm iki mahnısı. Birinci mahnım nə idisə bilməyəm, amma ikinci mahnım, əstəfırla, birinci mahnım bu idi ki, Neçin səni bəs onu da bilmir, Neçin səni bəs onu da bilmirəm, Onu da bilmirəm. Bu idi. Aşk, biraz o yazılarda, zapislərdə biraz sürətdən oxuyurlar. Mən onu biraz ləngər oxuyurdum. Özümə xas. Və əvvəlində də şeir oxuyurdum, öz yazdığımı. Öz şeirinizi. Mən sənə artıq bir çox illə, bunu əsgərliyə gedəndə, üzr istəyirəm, xanımlar da mənə bağışlasın. Əsgərliyə gedəndə ilk sevgim məktəb yoldaşım olub, o qədər onu dərindən istəyirdim ki, bugün onun adın mənim həyat yoldaşım daşıyır. O da müəllim qızı idi, adını çəkmirəm. Nə maraqlı. Lal məhəbbət də, yəni ona mən heç nə demirdim, amma bilirdi, paşdalonum vardı. Mən şeirə yazırdım, aparıb verirdi ona. Romantika orada. Üzə mən ondan bir dəfə görüşməmişim, elə bil, təsəvvür elə. Bir əsgərliyə gedəndə dedim ki, mən gedirəm, sana qayıdacam. Onda ürək eləyib yoluna çıxdım, dedim. Yəni, necə? O istək başqa cür olur da, mən nə biləm. O daha səmimidir da, o məktublar, sevgilər. O başqa şeydir, o mən deyə bilmirəm dilimlə. Bəli, bəli. O sevgilər həm də möhkəm olurdu, uzun ömür olurdu. Cavanlıq idi. Mən təsəvvürlə gecə gündüz oturub Hint mahnılarına qulaq asırdım, ağlayırdım. Mən Türk mahnılarına qulaq asırdım. Romantika. Getdim orada, əvvəlində də şeir yazmışdım. Artıq, deməli, getdim əsgərliyə. Qayıdıb gələndən sonra yazmışdım deyəsən. Artıq bir çox illər keçmiş olsa da, hər zaman sevgilim düşürsən ya da, dözmür ürəyim belə feryada. Gör nə cür dərdlərə salmışsan məni. Neyniyim, onu da bilmirəm səni. Xəyalın getmir bir an gözümdən, qəm, qüssə, əl çəkmir mənim üzümdən. Səni soraqladım bəlkə yüzündən, gözlərim axtarır gəlib gedəni. Neyni? Bunu da bilmirəm səni. Ürəyim narahat, ürəyim yara, həyatda dərdimə olmadı çara. Gündüzüm gecədir, gecəmsə qara, mən arzulamırdım dumanı, çəni. Neyni? Bunu da bilmirəm səni. Talə qismətimi əlimdən aldı, Könlümü sağalmaz dərdlərə saldı, Arzular puç oldu, istirəv qaldı, Mən çıxa bilmədim seyrə gülşəni, Neyniyim, onu da bilmirəm səni, Təhcə musiqiyə verdim qəlbimi, Kəmanda inləyir qəlbimin simi, Bir gün söyləsələr getdi səmimi, Əlləri həyatdan üzüldü yəni, İnanma onunla da unudam səni, Neyniyim, onu da bilmirəm səni, Həm onu oxudum, sonra kimin şeiri dalıcanda bunu oxudum. Mən sənə onu da bilseydim, əgər daha nə dərdim, bütün günlərimi bayram edərdim. Mən sənə onu da bilseydim, əgər coşar, daşardım, get-gedə qocalmaz, cavanlaşardım. Mən sənə onu da bilseydim, əgər ancaq ki, ürək səni unutmaq üçün daş olsun gərək. Daş olsun yerə. O vaxt onu oxudum, dalıcan da bu, neçin səni? Bəlkə də bu o vaxtların çəkilib o lent yazılarında var. Dediniz, orada aktyorlar da gəlmişdir. Aktyor hamı var, bilmirəm. Çəkilişdə olub-olmadığını da bilmirəm. Bizim dövrlərdə çəkilişlər yox idi. Mənim ən mükəmməl, ən gözəl oxuduqlarımın heç biri heçərdə yoxdur.
Lab əvvəllərdə şeydi bu rengin plönkalarında yazırdılar 78-də fış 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 fış. Sonra çıxdı katışka. Hətta ağa kesin əvvəl dedi ki, mənim ən yaxşı deməli zap istəyirəm Allahın kamerasında. Nədə, qurban olum Allaha. Ana, çox gözəl xatirələrə toxundu. Orada da ki, o başçı icra, raykom adı yadından çıxıb. Arıqçılız adamdı, amma çox belə tünd adamdı. Hə. Dedi ki, onu oxudum, qutardım. Zal hamı durdu ayağına, qədər gül gətirdilər, hamısı doldu səhnə. Hə. Hərə bir dənə mahnı ifa eləyir. Təsəvvür elə gələn ki, xeyransa birin, nə bilmə, qəndab birin, alim birin, o biri bilə. Hərə bir dənə mahnı, mən oxuyanda, baş əyib çıxanda dedi, diyan, Allah, bismillah, nə olub ki? Bir də oxu. Dedim, üzr istəyirəm, bir də oxuyum, yoxsa birin də oxuyum. Bu, izi qımışdı, çox belə acı sifətlər var. Üzü qımışdı, sağa sola baxdı, birini oxu. Hə, kimsinlə oxudumsa bilmirəm, yenə. Mən də qaynıyıra yürəyim partiyir oxumaqdan edir. Üçüncüsü, dedi, birini də oxu, üçüncü də. Məşqimiz yox, bir şey yox. Həmən ağadadaşın o. Ansamblı. Hə, bəs sözündü, üzünü, yox. Ansamblı Azad Zamanovun. Bəli, bəli. Bu mahnı, hə. Mən sənin yanına qışdə gəlirdim, çiçək axtarırdım, tapa bilmədim. Lay, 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 lay. Azad zamana baxır, hə. Bir əlində qış, bir əlində bahar. Bir əlində yaz, birində bahar. Bir əlində yaz. Hə, gözəl idi, yaddaşım itib. Ana, son sualımı verirəm, son sualım. Can, can. Belə bir aktrisa var, Ayisa Frenlich. O, İşdə Məhəbbət Macərası filmində baş roldu. Bəli, bəli, yaman. Onun bir dənə sözü var. Hörmət, dostluq və ehtiras. Bu üç şeyin cəmi sevgini yaradır. Bu üç şeydən biri yoxdursa, sevgi də yoxdur. Razısınız yoxsa əlavəniz var? Mənim onu, yox. Hörmət, dostluq, ehtiras. Yəni, sevgi bunun əsasında formalaşır. Düz deyir, ehtiras olmasa nə lazımdır, hörmət olmasa nə qiyməti var onun. Birinci hörmət olmalı. Bəli, bəli. Əlavə var bu sözü? Mən hörmət deyəndə bir dənə mənim Azərbaycanın o işi var ki, bax, mən hələ televizora çıxan olmamışam, zapisə ümumiyyətlə xoşum gəlməyib mən. Olandakı sındırırdım ki, qalmadın. O tarixdə olub el bizim xanəndəmiz, Mir Baba Mir. Öz arxivin yanıb xarab eləyib. Mən də hələ olmuşam. Nəsə, cavab vericidim. Ona görə deyirdim. Yaxşı, ağa, bunu elə bundan yekunlaşdıraq. Bax, bu dediyimə əlavəniz var. Sevgiyə başqa nə lazımdır? Hörmət, dostluq və ehtirasdan əlavə bəzi şeylər lazımdır. Yoxsa elə bu üç dəşik? Orada hamaması tamamlanır. Kifayətdir. Bir də pul lazım yaxşı, doğancaq. Pul da. Çox sağ ol, ağa. Çox xoş oldu bugün görüşümüz. Xanıma getəcəyin adama bir heç olmasa belə güllər bağışlayasan. Çünki orada ürəyi bağışlayırsan ki, onun qiyməti yoxdur. Amma gül də lazımdır. Gülə gül. Bülbülə gül yaraşır. Gül, güllü, güllü, güllərin mahnı da. Gül zəmənzarı sevir. Xalqımız doğrudan da gözəl sənətkarı sevir. Elə bir şeir vardır. Yaman yerdə tutdu zəmən, danışa da bilmədi. Yox, ağa, əla. Çox sağ olun. Ağa, çox sağ olun. Hər şey əladır, hər şey gözəl. Allah sizə can sağlığı versin. Sağ olun, sağ olun. İnşallah gələn görüşdə çalışacağım. Bir də görüşəcəyik də Allah qoysa. Mütləq. İşi də söz 5-6 dənə olar. Dedivsə o. Sağ olun. Var olun, Allah sizi qorusun, Allah sizi var eləsin. Allah işinizi möhtəşəm eləsin, avand eləsin. Bəli, davamlı eləsin inşallah. Mən xarş edirəm, bizim o 6 saylı məktəbin açılında iştirak edin, o bizim məzunlar. 6 növməli məktəb, ağamızda qeyd edəyim ki, orada təhsil alıb, düzdürmü? Bəli, əvvəlin rus məktəbində başlamışım, 5-ci sinifəcən, ondan sonra keçmişəm. Buradan o məktəbə məzunlarına, keçmiş məzunlarına da salam deyirəm, bugünkü məzunlarına da. Yəni, oranı bu il yaman möhtəb, 51 ildən sonra oranı yaman təmir elətdirmişik.
bizim qrupun üzvləri, bir də Heydər Əliyev fondunun dəstəyi ilə, bəli, gözəl alındı. Əvvəl tam söhmək istəyirdilər, amma belə nəzərə aldılar ki, təmir olsun. Təmir, çünki iri məktəbdir, gözəl məktəb, müasir idi, elə dövründə müasir idi. Mən sizə öpürəm, alqışlayıram sənət özü. Çox var olun, sağ olun. Sağ ol. Bu xanımlarımıza da Allah qorusun, saxlasın. Bəli, Arvan kitabxanası bizə bu yaratdığı şəraitə görə təşəkkürlər. Bizim gözəl şairlərimizin burdan mən büstərin görürəm. Bəli. Allah hamısını rəhmət eləsin. Göyçay sənətkarlar oylağıdır. Sağ olun. Sağ olun.